Gəncədə ümumili lider Heydər Əliyevə həsr olunmuş Heydər Əliyev və Gəncə Mədəniyyəti adlı filmin təqdimatı keçirilib. Ekran içində Ulu Öndərin Gəncəyə olan diqqət və qayğısından danışılıb. Səfərləri zamanı şəhərin mədəni həyatının qorunub saxlanılmasına verdiyi töhfələr nümayiş etdirilib. Təqdimatdan sonra Gəncə Dövlət Filarmoniyasının kamera orkestri tərəfindən dahi şəxsiyyətin sevdiyi bəstələr ifa edilib. Biz çox xoşbəxtdik ki, bu tədbirdə iştirak edirik. Çox zəngin və maraqlı tədbir oldu. Bugün kiçik bir konsert təşkil olmuşdu. Bu konsertdə də onun ən istəkli, sevdiyi mahnıları ifa elədik. Ulu Öndərin bizim xalqın qarşısında böyük zəhmətlər ortada. Və bizim mənəvi borcumuzdur ki, həmişə də Ulu Öndərimizi yüksək səviyyədə həm təmin edək, həm də həmişə yaddaşlarımızda saxlayaq.